Bildiğimiz gibi kofe, sivil dünyamızın ayrılmaz bir parçasına çevrilmiştir. Lakin dadından doymadığımız bu nimet, kosmetologiya sahəsinə də öz təhvələrini verməkdən yan keçməmişdir. Bizim sizə təqdim etdiyimiz məhsul özəl termal prosedurlardan keçmiş, üyüdülmüş və xüsusilə Efiopiya, Kenya'dan yığılmış, Robusta Liberica növlərindən hazırlanan, eyni zamanda tərkibinə dəri üçün nəmləndirici, yumşaldıcı, qırışlanmaya qarşı istifadə olunan efir yağları qatılmış, üz və bədən üçün skrabdır. Məhsulumuzun özəlliyi tam orqanik olmasıdır. Natural kofe skrab necə təsir edir? Tərkibindəki aktiv komponent kofein dəriyə təmas edir. Orqanizmdə yığılmış artıq su kütləsini və toksinləri çıxarır. Mikroqan dövranını gücləndirir, portağal qabığından azad edir. Dəniz duzu və şəkər çuğunduru dərinin epidermis qatını ölmüş hüceyrələrdən təmizləyərək oksigenlə zənginləşdirir. Tədricən dəri hamarlaşır, çapıqlar və qüsurlar aradan qalxır. Kompleks yağlar sayəsində isə dəri qidalanır, elastikləşir və vitaminlərlə zənginləşir. Dəniz duzu qarışımlı kofe skrab dərini bir çox zərərli vasitələrdən azad edir. Belə ki, dəriyə təmas edən ultrabənövşəyi şüanı xaric edir, nəticədə dəri xərçənginin qarşısını alır. Natural kofe skrabın faydaları: qan dövranını aktivləşdirir, ölmüş dəri hüceyrələrindən azad edir, ən əsası isə selulitlərin yox olmasına yardımcı olur. Bədənin ən vacib hissəsi üzünüzdür. Bu vasitə dərini nəmləndirir və cavan saxlayır. Natural kofe skrabdan istifadə etsəz, gözəl və cavan qalmağın sirrini kəşf etmiş olursunuz. Spa proseduru keçmiş olursunuz və qidalanmış təmiz dəriyə sahib olursunuz. Əgər siz də natural kofe skrab əldə etmək istəyirsinizsə, açıqlama bölməsində qoyduğum linki basaraq natural kofe skrabın Instagram hesabına keçin. Oradan isə əlavə məlumat və sifarişləriniz üçün direkt bölməsinə müraciət edin.